Deyirlər ki, yatmamış Vaqiyə surəsi oxuyun hər gün. Niyə? Vaqiyə surəsi sizi aparır qiyamət, seyr elətdirir, gətirir. Biz oxumuruq, Allah deyir ki, pul da var bu surədə. Gərək pul olsun da biz oxuyaq. Pul nədir? Deyirlər, Vaqiyə surəsi oxuyana ruzu verərəm, tez qaçırıq Quran oxumağa. Bizi qiyamət maraqlandırır axı. Ona görə deyir, eybi yoxdur. Sən oxu, qiyaməti yadva sal, işin nizamlansın, daxilin nizamlansın, pul da göndərərəm ki, daha yaxşı uşaq, dağıllı uşaqdır, buna pul da verir. Daxirəti yadına salır, buna pul da göndərir. Pulun hesabına bəlkə oxuya, oxumuruq, o da nəsə, ona da inanmıraq ki, ruz Allahın əlindədir ki, vaqiyə ilə ruzu gələcək. Elə bir biz qazanırıq axı. Ona görə heç o da bizi yerimizdən tərpətmir. Hər gün deyir, Vaqiyə surəsini oxu. Vaqiyə surəsini oxu. Hər gecə yatmamışdan deyirəm, vay, qiyamət var qarşıda. Belə bir proqramın olsun ki, qiyamət hər gün yadıva düşsün. Ki unutmayasan. Bilirsiniz, insan unutqan varlıqdır. Unutqan yaranıb. Gördünüz Allah o günahkarlara nə cavab verdi? Demədi, siz inanmadınız. Demədi siz bilmirdiniz. Demədi siz anlamırdınız. Dedi siz unutdunuz. Biman nəsitum. Unutduğunuza görə bu günə düşdünüz. Deməli yada salmağa ehtiyac var. Yada salmaq üçün gündəlik proqram olmalıdır. Hər gün neçə dəqiqə, saat neçədə mən axirəti yadıma salacağam. İlahi nəyə yadımızdan çıxdı da canın çıxardı. Elə yaşayardın ki yadından çıxmasın. Canım çıxardı, belə yaşayardı. Bundan sonra bir üstündə pis. Ya pis söz Allah deməzə, yəni ağrılı bir sözdür. Haza innan nəsinakum. Deyir, indi biz də sizi yaddan çıxartdıq. Siz bizi unutdunuz, mən də sizi yaddan çıxartdım. İnanın, deyirlər, bu söz əzabın özündən betərdir. Cəhənnəm odundan betərdir. Səni yaradan rəhimli Allah deyir ki, indi sən mənim yadımdan çıxmışsan. Sən çağırırsan, mən səni səs və eşitmirəm. Nə qədər dua elə xeyri yoxdur. Neyi niyə unutmayaq? Proqramla yaşayaq. Bir dəqiqə evə gedin, bu televizoru söndürün, xahiş edirəm. Söndürün, səsi gəlməsin. Otur özünlə də bir neçə dəqiqə özünlə otur. Ay insan, özü və dal daxil və. Buna ehtiyacım var. Bəsdir doldu qulaqlarımız kənardan müxtəlif şeylərlə. Hər gün deyirəm, hər gün. İnsan belədir. Hər gün yada salmasa yaddan çıxacaq. Hər gün özünlə xəlvətin olsun. Hər gün özünlə xəlvətin olsun. Hey, öyrəşdirmə özü ki, səni kənardan yönəltsinlər. Verilişlər, filmlər, başqa şeylər səni kənardan Moizələr hətta. Moizənin də bir həddi var. Bir moizəyə qulaq as, eyb yox, bir neçə dəfə qulaq as, nəticə çıxart. Yoxsa diski qoy, çıxart, 10 dənə gündə xutbəyə qulaq as, təmbəlləşirsən, öyrəşirsən ki, kənardan səni yönəltsinlər. İçindən bir şey olmalıdır, özünlə xəlvətin olmalıdır, özün öz fikrini yönəltmək gücündə olmalısan. Valla, çox televizora baxan adamın ixtiyarı əlindən çıxır, fikri ixtiyarı əlindən çıxır. Günaha baxmasın, harama baxmır, halala baxır. Bütün günü halal şeylərə baxır. Amma hey kənardan fikrinə istiqamət verirlər. Sosial şəbəkələr də maşallah əlavə olunub, lap günümüz gün deyil bizim. Giriftarçılığımız artıb. Açır daxil olur Facebook-a lenti gəzdikcə, onun statusu, bunun statusu, onun fikri, bunun fikri. Saatdan oradan ora keçir, buradan bura keçir. O da için hərə də öz iç dünyasını qoyub orada. Biz öz fikrini nə vəziyyətə qoyuruq? Onlar insan sosial şəbəkələr olsun, bəlli bir saatda, bəlli bir dəqiqədə, müəyyən bir vaxt həddində. Əbnaullah və əhibbauh, yəhudilər dedilər, biz Allahın oğlanlarıyıq və onun sevgililəriyik. Allah baxışlarını düzəltməyə çalışır. Ya eyyuhəlləzina hadu, inzəamtum ənəkum əvliyau lillah min dunin nas, fətəmənnəvul maut in kuntum sadiqin. Əgər deyirsinizsə, biz Allahın dostlarıyıq, ölümü arzulayın, doğru deyirsinizsə. Ölümə münasibət üzdən bəllidir ki, siz Allaha yaxın deyilsiniz. Ölümün adını sizin yanınızda çəkmək olunur. Allah görün, hansı şəkillərindən istəyir bizim baxışımızı düzəltsin.
Bir alime dediler, deseler bir gün ömründen kalıp neyini yersin dediyse, günde neyinirem öyle onu ilerim. Çünkü ben her işi görende fikirleşim ki bundan sonra ölümüm çatsa ne olacak. Ben her işimi ile ölüm hesaplamasını ilerim. Bana deseler bir saat sonra öleceksen ya bir 10 yıl sonra öleceksen ben öyle işlerine meşgul olurum. Ben öyle hemen işler ki görürüm o işleri de görürüm. Malıyla fəxr edir, övladıyla fəxr edir. Hamısını Allah buyur, el malu vel benun zinətül hayatı dünya. Dünya hayatının zinətidir. Yevme la yenfa'u malum ve la benun. O gün ne mal fayda verer, ne övlad. İlla men etallah bi qalbin selim. O gün senin həqiqət kimliğin fəxr edir, oğlum filan vəzifədədir, kızım filan yerdədir. Fəxr bu mənada ki, insan sevinsə ki, nəticəsini görüb övladını, bu baxma. Amma yox, bunu özün üçün bir əlavə bir şey hesab eləsən, Həzrəti Yusuf'un qissəsən gözəl örnəkdir, deyir, aparıb atırdı, atırdılar onu quyuya, baxdı qardaşlarına güldü. Dedilər, niyə gülürsən ki, quyuya düşən gülər, dedi ki, baxırdım bir gün, dedim, mənim bu qədər qardaşım var, kimdən mənə ziyan gələr? Allah başa salmaq istəyir sənə ki, sən nəyə söykən, kimsən? Peyğəmbər də olsa uşaqlığından onu tərbiyə edir. Gətirir öz qardaşlarının əliyle quyuya atır. Biri deyir, mənim millətim, mənim millətim, filan filan. Milləti sevmək çox vacib məsələdir. Dindarlıq, manqurtluq deyil. Ümmətçilik, milli dəyərləri inkar etmək deyil. Amma onun da bir ifratı var ki, adamlar var ki, həmin o etnik millətçilikdir ki, o deyim, mən üstünəm, bu deyim, mən üstünəm, o deyim, qırğın gedir. Son dövrlər lap qızışıb bu məsələlər. Bəzi sosial şəbəkələrdə yəni görürəm mən. İnna əkramakum indallah ətqakum. Bir cümlə ilə həll eləyir Allah. Və ağla da müvafiq sözdür bu. Ağla da müvafiq sözdür. Sizin üstünləriniz təqvallarınızdır, insani keyfiyyətlərinizdir, siz üstün edən regionunuz deyil, bölgəniz deyil, mənsub olduğunuz millət deyil. Yenə deyirəm, onun içində bir-birinizi tanıyasız deyə o rəngarəngliyi, milli mədəniyyətlərin tanınması mövzusu var. Çünki bir cərəyan da var ki, həmin o ümmətçiliyi adı ilə manqurtlaşdırır, bütün milli kökləri inkar edir. İfrat təfrit arasında qalır da bəzən insan, sözün qısası. Hər şeyin bir mötədil həddi var. Elə bilirlər, düz elirlər. Xanımlar tanıyıram, ziyarətə gedir, Məşəddən gəlir, Kərbəlaya gedir. Kərbəladan gəlir, Həccə gedir, Ümrəyə gedir, ora gedir, filan gedir. Ailə qalıb başına. Həyat yoldaşı deyir, bircə qabağıma çörək çətirən olsaydı. Bu geçsin, gəlsin, dolansın, yorulsun, gəlsin, bir mənə də bir tikə çörək versin. Bu Hacı xanımdır, bu bütün gün orada Quran məclisi, burada nə məclisi, burada elə bilir, düz eləyir. Elə bilir, düz eləyir. Şeytan illə hamını bəm günahla azdırır. Şeytan çox adamı belə işlərlə yoldan çıxardır. Həzlə yoldan çıxardır. Həm əzadarlıqla, ehsanla yoldan çıxardır. İmam Hüseyn əleyhissalama dəstək verməyənlər araq içməyə getməmişdi. Ərafata getmişdilər. Həcc eləyirdilər. Həcc eləyirdilər, İmam Hüseyn qaldı tək. Həcclə başlarını qatdı. Onda axı vicdan əzabı da çəkmirsən. Həcc eləyirəm də mən, pisişiyorum, Ərafatdayam, dua oxuyuram, təvaf eləyirəm. Günah olsa bir vicdan əzabı çəkərsən, ayılarsan, şeytan savab təklif eləyir vəzifənin müqabilində. Nə eləməlisən, onun müqabilində savab təklif eləyir. Savab da ki, o vicdanın səsində yatırdır. O xanım da ailəsinə qulluq eləməkdən, həyat yoldaşına hərdən gəlib deyirlər ki, valla bu namaz qılmayanda yaxşı xanım idi. Namaz qılıb, indi evdə tapılmır bu. Bütün günü o avtobustan düşür, bu təyyarəyə minir, bu elə də hesab edir ki, mən ziyarətə getmişəm. Baxışımızı düzəltmək istəyir, baxışımızı islah eləmək istəyir. Keçən dəfə dedim, uğursuzluqlar uğurun qapısıdır. Bir qız istəyir, verməyiblər. İstəyəndə başqa cür danışır, məsələn, mən sizin övladınızam, oğlunuzam, mən filanam. O bir nəfər deyir ki, pişik kimi yaltaqlanır. Elə ki, dedilər, yox, qız deyir, istəmirəm, sigareti yandırır, türk mahnısını qoyur. Vəssə olan dünya başına o xüsusi mahnıları var axı o məqamlar üçün. Uğursuzluğun mahnılarıdır. Oturur onu fikirləşir, mən belə oldum, bədir. Heç nə baş verməyib. Bu olmayacaq, bir başqası olacaq.
bir məsələni böyütmək, məsələyə, uğursuzluğa başqa cəhətdən baxmaq, fərqli şəkildən yanaşmaq. Elə bilir, malı çoxdur, hamı xoşbəxtdir. Quranda ayə var. Deyir ki, elə ki verdi, deyir, Rəbbi əkrəməni, elə ki aldıq, Rəbbi əhanəni. Deyir, bir şey verəndə deyir, məni Allah əzizlədi. Əlindən alanda deyir, Allah məni zəll elədi. Kəlla, xeyr, bəlla tukrimun əliyyətim, bir sözdə necə gözəllik olar. Fəlsəfə açmır, bir ayə ilə deyir, kəlla, bəlla tukrimun əliyyətim, xeyr. Bunlar deyil, vermək almaq önəmli deyil, yetimi əzizləmirsən, yəni vəzifə önündən fikirlər. Quranın möcüzəsidir bu danışıq üslubu.